2008-ci ildə mən universitetə daxil olmuşdum. Ondan da təxmini 1-2 il aralığında bilirsiniz, yəni universitetə hazırlaşmaq üçün bəzi məşğələlərə gedirdik. Bunlardan biri ingilis dilində idi. Həmin ki bütün tələbələr kimi mən də çalışırdım, testlər işləyirdi, çalışmalar edirdi, çalışırdı ki 25 sualdan 25inə düz cavab verək və 200 bal əldə edək və universitetə daxil olaq başarı. Biz bütün bunları hamısı ingilis dili öyrənmə adı altında edirdik, düzdürmü dostlar? Sonradan artıq mən universitetə daxil oldum, keçmiş Qafqaz Universitetində və ingilis dilində təhsilə başladıq. Amma çox bir paradoksal bir durum var idi. Biz universitetə daxil olanda tekstləri oxuyub rahatlıqla hər şeyə başa düşürdük. Yəni qrammatikada heç bir problemimiz yox idi. Yəni qrammatika haqqında hər şeyi gözəl bilərdik. Söz ehtiyatımızda ən aşağısı kimlə yaxın var idi. Və biz də bilirik ki, dil öyrənərkən insana cəmi 2 komponent lazımdı. Söz bazası və qrammatika. Amma maraqlı olan odur ki, biz bunları ayrı-ayrılıqda bilsək də, nədənsə nə özümüz cümlə qurub danışa bilərdik, nə də ki, dil daşıçı səsi dinləyəndə başa düşə bilərdik. Və sonradan bu trend elə universitetdə də, kurslarda da və digər təhsil məkanlarında davam etdi. Üstündən təxmini artıq nə az da çox 15 il zaman keçməsinə rəğmən nədənsə mən elə həmin dövrdə olan problemləri Yenə də görürəm. Yəni mənə müraciət edən gündə yüzlərlə insanların problemi budur ki, Orxan müəllim söz ehtiyatım əla, qrammatikam super, mən isə danışa bilmirəm. Əslində bu bizə artıq müəyyən cavabları verməlidir. Cavab budur ki, dil öyrənilməsi söz və qrammatikadan ibarət olsa da, amma bunları ayrı-ayrılıqda öyrənmək hələ danlanma gəlmir ki, sən o dildə rahat danışa biləcəksən. Əgər biri olsaydı danışardıq. Deməli biz hardasa başqa yerdə səhifə yol verərik. Və bu başqa yerin adı metoddur yoldaşlar. Bəli metod. Yəni biz bu günləri izləsək, istənilən dünya dillərində kiçik uşaqlara baxaq, 3, 4, 5 yaşında olan. İstər Çinli olsun, istər Ərəb olsun, İngilis olsun, Azərbaycanlı olsun, söz ehtiyatları cəmi 100-150 civarında olsa da, onlar çox səlis şəkildə öz ana dillərində danışa bilirlər. Başqa bir misal verək, hətta Azərbaycanlı bir uşağı düşünün, 4 yaşında Bir il, il yarım anası atası Azərbaycanlı uşağı qoyur televiziyanın qabağında və bir il, il yarım o ingilis dilində cici filmlərə baxır. İl yarımdan sonra görürsən ki, elə gözəl danışır ki, aksent, tələffüz, səlislik hər şey yerində. Gedib lüğatla yoxlasan, inanın ki, 100 sözdən bəlkə də çoxunu bilmir. Yoldaşlar, cavab bax burdadır. Bizə illərlə aşıladılar ki, ingilis dilini yaxşı danışmaq üçün çoxlu söz əhəmiyyətli bilməlisən. İngilis dilini yaxşı danışmaq üçün çoxlu qrammatika bilməlisən. Amma bilisiz nədir problem? Biz əslində nə sözü öyrənirik, nə qrammatika öyrənirik? Biz söz haqqında və qrammatika haqqında öyrənmişik həmişə. Yəni də saxlayım bunu. Çünki istənilən bu günləri Azərbaycanlı 40 yaşında, orta statistik bir Azərbaycanlı götürsək, mən yaxınlaşıb ona desəm ki, sən bilirsən məşhudi keçmiş nədir? Nəqli keçmiş nədir? Dünən dayım bizə gəlmişdi sözündə mişnə şəkilçisidir. Onun adını deyə bilməyəcək. Amma onu rahat gündəlik həyatında cümlələrdə istifadə edə bilər. Deməli nəyin haqqında bilmək, nə isə etmək anlamına gəlmir. Necə ki futbol haqqında bu gün əksər gənclər bilə bilərlər. Deyək ki, ötürmə necə olur, oyundan kənar vəziyyət nədir, falan nədir. Amma bu bizi futbolçu eləyir? Eləmir ki. Futbolçu olmaq üçün sən saatlarla məşkilə məsən və sahədə oyun oynamamalsan. Dil də belədir. Biz həmişə kənardan oturub məktəbdə də, kursda da, özümüzdə dili analiz etmişik. İndiki bitmiş zaman budur, keçmiş zaman odur, filan şey budur. Amma onlar real praktikada həyatdan keçirməmişik. Praktika adına bizə nə etdiriblər? Sadəcə Azərbaycan dilindən ingilis dilinə cümlələr tərcümə etdiriblər. Və bütün bunlar yığılır Nəticə də, necə ki mən Orxan Həsanov ilk dəfə 2013-dən ingilis dilə gidəndə IELTS var, TOEFL var, 5-inqilisə təhsili var, minlərlə söz ehtiyatı var, qrammatika üzrə bərgədə dünya çempionuyam. Nə ingilisə başa düşürdüm, nə də mən danışanda o başa düşürdü. İndi yoldaşlar, aydındı mı sizə? Dil haqqında bilməklə dilin özünü bilmək arasında fərqlər nədən ibarətdir? Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.